Və aleykum assalam Artullah. Qardaş sual verir, deyir ki, hərdən namaz qılırsan, fərz namazını, ya 3 ya 4 rükətli namazdır. Bilmirsən, bir rükət unutqandan az eləməli olursan. Belə halda nə etmək lazımdır? Əgər bir insan bilirsə ki, namazda, tutam ki, 4 rükətli namazdır, indi namaz qıldığı zaman qalır, bilmir, 4-cü rükətdə yoxsa 3-cü rükətdədir. Belə olan vaxt insan ən aşağı həddini götürür, çünki az olan yəqindir, çox olan da bu şübhədədir. Yəqin olanı götürür, yəni 3 rükəti götürür və 1 rükət əlavə qılır, namazın 4 rükət eləyir və sonra isə namazını davam eləyir və sonda salamdan qabaq 2 dənə səhv səcdəsi edir və namazını tamamlayır və bunun o səhv səcdəsi namazın içində buraxdığı nöqsanları tamamlayır. Eləcə tam ki məğrib. Tam ki məğrib 3 rükətdir və insan 3-cü rükətə bilmir, bu ikincidir yoxsa üçüncüdür. Az hansıdır? 2. 2 rükəti götürür, 1 rükət tamamlayır, sonra isə səhv səcdəsi edir və bununla da onun namazı xətalardan sığortalanmış olur.